Mən İsmailzadə Süleyman, 15 yaşım var. Azərbaycan Üzgüçülüyü Milli İxvan üzvüyəm. İsmailov Zaur, İsmailzadə Süleymanın atası. Mən Ətəmxanov Ruslan, üzgüçülük yığma komandanın məşqçisiyəm. İsmailzadə Süleymanın şəxsi məşqçisi. Üzgüçülüyə 4 yaşından başlamışam. Məndə belimlə problem var idi və məni üzgüçüyə yazdırdılar. Süleyman 4 yaşından üzür, daha doğrusu 4 yaşından üzməklə məşğul olmağa başlayıbdı. Biz onu sadəcə olaraq müəyyən bir səbəblərə görə müalicəvi belə deyək də, hər kəs belə başlayır. Açığı deyim, çox maraqlı bir gənc idi. Ona görə ilk öncə Süleymanı görəndə çox bəyəndim o uşağı və bilirdim ki, o işləməli materialdır və gələcəkdə onunla uğurlu nəticələr də etmək olar. Müəllim yaxınlaşdı, gəlirdi ki, sən üstündən qrupa yazın, bizimlə bir yerdə üzərsin, spes qrupa var. Biz də razılaşdıq. Birinci məşqim idi ki, belə professional karyeranın əvvəli idi. Və artıq belə deyək də bir 10 ildən çoxdur ki, Süleyman Efes adam klubunun üzvüdür, buranın yetirməsidir, Ruslan müəllimin yetirməsidir, Ruslan Qatan xanımın yetirməsidir. Beləncə başladıq, bizim bu yolumuz başladı. Piləkən qalxırdıq bu nəticə barəsində. Çünki əlbəttə ki, birdən-birə Olimpiya çempionu heç vaxt olmur. Real məqsədi qoymaq lazımdır, məqsədə çatandan sonra təzədən bir məqsədləri qoyursunuz və zirvələrə doğru gedirik. Gündəlik məşqlər səhər saat 7-dən başlayır, bizdə zaldan başlayır. 3 dəfə biz fiziki məşqlər keçirdirik və 2 dəfə kardio məşqlərimizdir. Təqribi hardasa 45 dəqiqə arasında zalda oluruq. Ondan da sonra 2 saat yarım, 3 saata yaxın biz su məşqlərini keçirdirik. Ondan sonra evə yerib dincərik, sonra eyni şey hər gün. Düzdür, çətin idi amma öyrəşdim. Onun artıq fiziki məşqləri də çoxalıbdır və beynəlxalq yarışlar da çoxalıbdır, təlim məşq toplanışları da çoxalıbdır. Demək olar ki, Süleyman az vaxt evdə olur. Ən çox dəstəkləyən mənim valideynlərdən papa olub, çünki həmişə neçə illərdir ki, papa məni üzgüçülüklə bağlı maraqlanır, soruşur, aparır, bütün günü dəstəkləyir, məni həmişə yanımdadır, çətin günlərimdə də. Həmçinin mama da, mama mənim üçün hər şey eləyirdi, yeməyimdən tutmuş, halım pis olanda gəlirdi həmişə, nə bilim, paltarlar yığmaq, sumkadır, odur, burada dərmanlarımı, hər şey eləyirdi. Mən sadəcə onun müəllimi deyiləm, mən onun dostuyam. Ona görə də hər tərəfli və hər mənəvi cəhətlərdən mənə, necə deyim, özünə çox yaxın buraxır və bilir ki, mən ona ancaq yaxşısını istəyirəm. Süleymanın əsas məsafəsi 1500 metr sərbəst, onun əsas məsafəsidir və 1500 metr əsas məsafəni üzmək üçün sən beyinlə olaraq hazır olmalısan buna. İlk öncə danışmaq istəyərdim Aziya oyunları barədə. Süleyman orada Aziya oyunları qalibi olub. Tarixə girən bir məsələdir üzgüçülük sferasında. Çünki Azərbaycan tarixində heç vaxt belə bir şey olmayıb. Süleyman həm Türkiyə çempionu olub, Azərbaycan çempionu rekordçusudur, Türkiyənin rekordçusudur, Vengriya keçən çempionatın rekordçusudur, hal-hazırda Latviyanın rekordçusudur. Mən 2 dənə lisensiya qazanmışam Singapurdakı dünya çempionatını və onu çox gözləyirdik biz, əvvəlcədən bilirdik. Çox emosional bir yarış idi, həm mən üçün, həm Ruslan müəllim üçün. Mənim hisslərim çox, necə deyimsə, mən çox sevinirəm, həddindən artıq çox sevinirəm. Çünki mən bunu çox emosional şəkildə keçirdirəm. Bəzi məşqçilər var ki, bunu çox sakit keçirdirlər, amma mən onlara təəssüf başa düşə bilmirəm. Çünki yəni, əgər uşağıva canını qoyursansa və nəticəni görürsənsə, məncə bu emosional bir şəkildə keçməlidir. Ona görə də hər biri onun uğuru mənim uğurumdur və o çox emosional bir şəkildə keçir. Yəni, videolarım da var. Sizə göstərərəm, çox maraqlı bir məsələlərdən biridir. Belə adam gözləmirdi, həm də mən özüm gözləmirdim ki, belə nəticə olacaq. Çünki fikirləşməzdim ki, mən ha vaxtsa 15-30-dan 1500-ü daha aşağı üzərəm və bu hələ axırı deyil. Biz indi inşallah A lisenziyasını doğru geri olimpiyada bildiyiniz kimi 2028-də keçiriləcək Amerikada. Bizim indi
planımız A lisenziyanı vurmaqdır. Məndə indi B lisenziyasıdır. Düzdür, dünya çempionatının B lisenziyadır və olimpiyadan kimi vurmamışam. Amma inşallah A lisenziyasını vuracağam, təsdiqləyəcəm və ona doğru gedirik. İsmailzə Süleyman ən gənc idmançıdır ki, dünya çempionatında lisenziya vəsiqə qazandı. Bu ki, bir dənə lisenziya yox, 2 dənə lisenziya qazandı. O tarixə girən bir məsələlərdən biridir. Ona görə də biz fəxr eləyirik. Amma yaddan çıxartmırıq ki, bütün zirvələrimiz hələ qabaqdadır. Olimpiyada doğru getmək istəyirik. İnşallah ki, Allahın köməyi ilə o da olar. Və Süleyman dəfələrlə vacib yarışların qalibi olubdur. Süleyman hal-hazırda dünya çempionatına 2 dənə lisenziya vurubdur. Biri 400 metr məsafədə, biri 1500 metr məsafədə. 15 yaşında idmançı üçün bu ilkdir. Bu ilkdir. Biz bəli onu hardasa gözləyirdik. Elə deyək, tam yox da 99% də. Amma bu oldu. Təbii ki, bu olandan sonra da bizim daha da fikrimiz, gücümüz daha da çoxalır ki, daha dərinə getməyi, Süleymanı daha da zirvələrdə görməyi həqiqətən və onu bacarır, bilirəm ki, eləyə bilər. Yolumuz olimpiyada olur.